Kimdir sualına mən psixoloqlardan birinin ifadəsi ilə cavab vermək istərdim. İfadəni mən ə, oxuduğum dildə səsləndirəcəm. Psixoloq və şramah, peyent və şramah. Psixoloq çapaqlı, onun qarşısında oturan isə yaralıdır. Məncə bu ifadə ə, tam, yəni sualımıza tam dolğun cavab verir. Mənim fikrimcə psixoloq tək təsəlli verən deyil. Məncə psixoloq tək təsəlli verən kimi qələmə alsaq, yəni tə, psixoloqa tək təsəlli verən kimi tanışaq, məncə biz bununla psixoloğu dəyərini aşağı tutmuş olarıq, onun zəhmətini dəyərləndirməmiş olarıq. Çünki təsəllini insanlar öz doğmalarından, yaxınlarından ala bilərlər. Təsəlli hər zaman insana düzgün yolu göstərmir. Təsəlli əksinə insanı acizləşdirə bilər. Psixoloq qarşısındakınə düzgün yolu göstərə bilən. Hətta mən deyərdim ki, onu əlindən tutub artıq tanış olduğu yollarla onu yollarla aparan onu dətdlərindən, problemlərindən azad edən həqiqətən yarasını sağaldan bir insandır. Mən hal-hazırda psixoloqları Gorkinin Danko əsərindəki əsas qəhrəmanla əsas qəhrəmana bənzədirəm. Çünki o əsərdə də Danko ürəyini çıxardaraq insanları yolun işıqlandırır. Əfsuslar olsun, əsərdəki kimi hal-hazırda cəmiyyətimiz həqiqətən psixoloqun zəhmətinə, onun cəmiyyətdəki roluna düzgün dəyər verə bilmir. Mən hesab eləyirəm ki, hər bir insanın psixoloq dostu, nəngəş evdəşi, hətta onu azad edə bilən beş güvətdir. Psixoloq kimdir? Sualına mən belə cavab verərdim. Psixoloq insanların güvəndiyi, ən çox güvəndiyi insandır. Psixoloq insanı ən çətin, çıxılmaz vəziyyətlərdən xilas edəndir. Psixoloq insanı olduğu kimi, səhrləriylə birlikdə qəbul edir, anlayış göstərir, onu hər çətinlikdən çıxmaqda kömək göstərir. Tarixlər boyu insan həmişə Ona belə çətinliklərdən çıxartmaq üçün kömək edən birisinə ehtiyac duymuşdu və zaman keçdikcə psixoloq anlayışı meydana gəldi, insanlara çox böyük kömək elədi. Bugünkü gündə, bugünkü zamanda insanların ən çox psixoloqa ehtiyacı var. Biz onların bütün əziyyətlərinə görə təşəkkürlər edirik. Onları peşə bayramı münasibətilə təbrik edirik. Soloqlarımız bizim həyatımızda çox önəmli olan bir peşərin sahibləridirlər. Onlar sadəcə Azərbaycanda deyil, bütün dünyada çox ehtiyac duyulan insanlardır. Bizim həm ailəmizdə, həm yəni həm həyat yoldaşımızda, həm uşaqlarımızla, həm ana atamızla və yaxud iş yerimizdə dostlarımızla münasibətlərimizi düzgün qurmaq üçün lazım olan şəxslərdir, bizə kömək edən şəxslərdir. Bunun üçün onlara təşəkkür edirik. Hər zaman yaxşı ki varlar deyirik və hər birinə öz işlərində uğurlar arzulayır və təşəkkür edirik. Sağ. Olun. Dünyamız yaşanmaz hala gəlir. Bizi hər gün yeni bir problem oyadır səbaha. Ancaq bu çətinliyi xoşlu yolları aşmaqda bizə dəstək olan, kömək olan, elmi araşdırmalarla insanlara doğruları göstərən psixoloqlarımız var. Mənə görə psixoloq insanın dostlarına, tanışlarına, doğmalarına, bəzən özünə etiraf edə bilmədiyi qorxuları, sirləri, problemləri üzə çıxarda biləcəyi, onları həll olunmasında kömək edə biləcək bir dostdur. Psixoloq mənə görə öz biliy və bacarığından istifadə edib qarşısındakı insanı tanımalı, onun hazırki problemlərini bilməli və bu problemlərdən çıxış yolunu göstərməlidir. Psixoloq kimdir? Psixoloq tam və cəmiyyət arasında olan problemləri, bəzi düşüncələri analiz edən insanlara deyilir. Bəzən birinə deyəndə ki, bu problemi həll etmək üçün bəlkə psixoloqa gəlsən, cavabında isə deyir ki, niyə mən xəstəyəm ki, psixoloqa gedim? Xeyr. E, bunun üçün xəstə olmağa ehtiyac yoxdur, çünki psixoloqlar kliniki cəhətdən sağlam olan insanlarla işləyirlər. Sual mənim üçün mənim dərdimi anlayan və bu dərdin üstəsindən gəlmək üçün mənə kömək edən bir şəxsdir. Hans ki püşəs mənə məyən vaxt dərisində ən yaxın dostumdan belə yaxın olur. Mən Tənüs Seyli 6-cı sinif şagirdəm. Mənim fikrimcə psixoloqlar insanların özündə bilmədikləri dəyərləri kəşf edən və onlarda özgüvən yaradan bir peşədir. Я Москвадзе Фидан ученица шестого класса и мне 12 лет. Психолог, на мой взгляд, это очень важная профессия. Конечно, он не волшебник, но зато он издечивает э, душевные раны и при этом э, помогает людям, которые нуждаются в психологической помощи. О, insanların problemlərinə qulaq asır və onların problemlərinin həllisəyə çalışır.